oynayaram. Davam edirik əziz tamaşaçılarımız və təbii ki bugün Laçının işğaldan azad olunmasından 3 il ötür və Laçında az əvvəl qonaqlar, digər qonaqlarla da müzakirə elədi. Yenidən qurma işləri, abadlıq işləri Laçının gözəlliyinə gözəllik qatır və bir Azərbaycanlı olaraq bu hər birimizə fəxir, qürur hissi bəxş eləyir. Və yenidən bu mövzu ətrafında daha geniş, əhatəli şəkildə söhbət edəcəyik. Siyasi və Hüquqi Araşdırmalar Mərkəzinin sədri Xəyal Bəşirovla söhbətimizi davam etdirəcəyik. Xəyal, mən xoş gəlməsiniz, sabahınız xeyir olsun. Xoş gördük, sabahınız xeyir olsun. Və sözsüz ki, Laçının azadlığa qovuşması bir hərbi siyasi iradənin təntənəsi olmaqla bərabər, həm də möhtəşəm və parlaq bir tarixi hadisədir. Artıq üçüncü ili qeyd edirik və bütün keçdiyimiz yol göz önündədir. İstərdik bir ekskurs edək. Təşəkkür edirəm, mən də sizi, tamaşaçılarımızı, ümumilikdə Azərbaycan xalqını Laçının qayıdış günü münasibəti ilə təbrik edirəm. Və eyni zamanda nəzərə almaq lazımdır ki, Azərbaycanın 2-ci Qarabağ müharibəsində əldə etdiyi uğurlar və ondan sonraki siyasi və diplomatik müstəvidəki qələbələri dünya tarixində unikal bir hadisədir. Bunun unikallığı həm də onunla seçilir ki, Azərbaycan 2-ci Qarabağ müharibəsindən sonra bir neçə rayonunu, Ağdam, Kəlbəcər, Laçın daxil olmaqla bir neçə rayonunu bir ateş açmadan, bir insanın burnu qanamadan qaytarmış oldu. Baxmayaraq ki, 2-ci Qarabağ müharibəsindən öncə həmin o torpaqlarımız işğal altına düşərkən, 1-ci Qarabağ müharibəsinin dönəmində 1992-ci ilin may ayında Laçın rayonu işğal altına düşərkən bizim orada yüzlərlə insanımız, həm mülki, həm hərbi insanımız həyatını itirdi, itkin düşənlər oldu və eyni zamanda çoxlu sayda yaralananlarımız oldu. Və eyni zamanda 60 mindən çox insanımız o gündən bu günə qədər, yəni Laçın azad edilənə qədər qaçqın və məcburi köçkün vəziyyətində düşdü və Azərbaycan dövləti onları öz himayəsinə götürdü. Təbii ki, artıq biz ölkə başçısı Prezident İlham Əliyevin ötən il Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə böyük qayıdış proqramının üzrə birinci o proqramla bağlı qəbul etdiyi o sərəncam əsasında o torpaqları artıq qayıdırıq. Və bugün Azərbaycan insanları, Azərbaycanın həmin ərazilərindən olan vətəndaşları, həm vətənlərimiz həmin ərazilərə artıq qayıdıblar. Həm Laçın ərazisinə, həm Zəngilana, həm Füzuliyə və bu proses bugün davam etməkdədir. Çox böyük sürətlə davam etməkdədir. Amma hər birimiz nəzərə almalıyıq ki, biz bugün dövlət olaraq tək, yəni Azərbaycan dövləti, Azərbaycan xalqı dünyanın heç bir dövlətinin yardımı, dəstəyi olmadan oradakı erməni vəhşiliyinin aradan qaldırılması, minaların təmizləməsi prosesini və eyni zamanda böyük quruculuq bərpa işlərini öz gücümüzə həyata keçiririk. Ona görə də müəyyən mənada bu prosesi tam uğurla həyata keçirmək üçün bizə zaman lazımdır. Amma hər bir halda biz bilirik, əminik, inanırıq ki, dövlətimiz Qarabağ kimi problemin həllinin öhdəsindən gəldiyi kimi bu problemin də öhdəsindən uğurla gələcək. 2020-ci ilin noyabrında 10 noyabrında o bəyanat imzalandı. O bəyanatın imzalanması zamanı təbii ki, biz bilirik ki, o bəyanatın mahiyyətini və məzmununa nəzər yetirəndə o Azərbaycanın qələbəsini, bir mənalı şərtdə, qeydsiz, şərtsiz qələbəsini, amma Ermənistanın da eyni zamanda kapitulyasiyasını, yəni bu məqlubiyyət deyil, bu tam məqlubiyyət deməkdir. Məqlubiyyətini özündə ehtiva edən, onu rəsmiləşdirən bir sənəd oldu. Məhz həmin o kapitulyasiya aktı olduğunu sübut edən məqamlardan biri də Kəlbəcərin, Ağdamın və Laçının silahsız, atəşsiz, hər hansı bir qarşı durma olmadan azad edilməsi ilə bağlıdır. Təbii ki, yenə də erməni tərəfi öz xislətini ortaya qoydu. Erməni tərəfi yenə də həmin o torpaqlardan çıxmaq niyyətini bir üzə verməməyə çalışdı. Və Azərbaycanın təkidli tələbləri, Azərbaycanın yenidən dəmir yumruğu işə salması qorxusunu duyub, həmin əraziləri öz vəhşi izlərini biraz da artıraraq tərk etmək məcburiyyətində qaldı. Bizim hər birimiz televiziya ekranlarından müşahidə etdik. Təksə biz deyil, bütün dünya ictimaiyyəti, beynəlxalq ictimaiyyət gördü ki, erməni insanları həmin ərazilərdən özlərinə aid olmayan, azərbaycanlılara aid olan evləri yandırmaqla, meşələri hətta belə yandırmaqla, xırda məişət alətlərini özlərinin simvoluna çevirdikləri o predmətləri götürərək oradan qaçdılar. Və təbii ki, bilirsiniz, bu iki xalq arasında nə dərəcədə uçurumun, eyni regionda yaşamağımıza baxmayaraq,
bizim bu ərazilərdə minilliklər boyu yaşayıb, fəaliyyət göstərdiyib, yaratdığımız səbəbindən ermənilərin isə sonradan süni şəkildə bu regiona daxil edilmələrinin fərqini biz göstərmiş olduq və bir daha göstərdik ki, həqiqətən də o torpaqlar Azərbaycan xalqına məxsusdur, o torpaqlar bizim tarixi torpaqlarımızdır və Laçın şəhəri ilə bağlı da ayrıca bir tarixi biz yaşadıq. Çünki söhbət Laçın rayonundan gedir, biz Laçın rayonu ilə bağlı artıq Laçın rayonunun işğaldan azad edilməsinin 3 illiyini qeyd edirik. Amma bizim hər birimiz bilirik ki, 10 noyabr 2020-ci il tarixli bəyanatda Laçın dəhlizi deyilən keçmiş o dəhlizin keçdiyi yol var idi. Laçın şəhəri Zabux və Süs kəndlərinin üzərindən gedirdi. Həmin o yolun Azərbaycan tərəf, daha doğrusu həmin o dəhlizi alternativ yolun Azərbaycanın öz üzərinə götürdüyü öhdəlik əsasında 3 il ərzində tikilməsi və hazır ki, bu Laçın şəhərin Zabux və Sus kəndindən keçən o dəhliz ərazisinin Azərbaycanın nəzarəti altına verməsi ilə bağlı razılaşma vardı. Bu da həmin o bəyanatın imzalanması zamanı Azərbaycan tərəfinin prinsipial və qətiyyətli mövqeyini diktə edən Prezident İlham Əliyevin deməli, istəyi və tələbi ilə o bəyanata salınmışdı. Laçın şəhəri Zabux və Sus kəndlərini ermənilər Azərbaycana təhvil vermək istəmirdilər. Baxmayaraq ki, Azərbaycan 3 il ərzində tikməli o yolu 1 il yarımdan da tez bir müddətdə tikdi və artıq 2022-ci ilin avqust ayının əvvəllərində o yol hazır idi. Bizim tələbimizə baxmayaraq, ermənilər 3 avqust tarixində həmin ərazilərdə təxribat törətdilər. Və həmin o təxribata Azərbaycan çox layiqli şəkildə cavab verdi. Hər birimiz xatırlayırıq o günləri. Bəli. Baxmayaraq ki, biz də həmin o erməni təxribatı, erməni məkir və hiləsi nəticəsində itkilərə məruz qaldıq. Amma hər bir halda biz heç vaxt öz bir qarış belə torpağımızı nəyin bahasına olursa olsun düşmən tapdağının altında qalmayacağı ilə bağlı o sözümüzdən dönməmişik. Bugün də o zaman da bundan dönməmişdik və ona görə də ölkə başçısının rəhbərliyi altında Azərbaycan ordusu dərhal hərəkətə keçdi. Antiterror tədbirləri nəticəsində biz artıq 25 avqust tarixində Laçın şəhərinin Zabux və Süs kəndlərini boşaltmışdıq. Ona görə də 26 avqust tarixində Azərbaycan ordusu artıq Laçın şəhərinə, Zabux və Süs kəndlərinə daxil oldu. Laçın şəhərindən artıq Azərbaycan dövlətinin başçısına Ali Başkomandan kimi raport verildi ki, artıq Laçın şəhəri Azərbaycanın nəzarətindədir. Ümumiyyətlə, bütün bu tarixə nəzər yetirsək, mən Azərbaycan vətəndaşı kimi, Azərbaycan xalqının bir nümayəndəsi kimi qürurla deyə bilərəm ki, həqiqətən də bizim toplumlarımız arasında çox ciddi fərq var, böyük uçurum var. Yenə də az öncə qeyd etdiyim kimi, baxmayaraq ki, biz tarixin, taleyin bizə bəxş etdiyi eyni coğrafiyada yaşayırıq, amma Ermənistan təbii ki, bura sonrakı o məkirli və hiləgər plan nəticəsində daxil edilsə də, bugün biz eyni regionda yaşamaq məcburiyyətindəyik. Eyni regionda yaşamağımıza baxmayaraq, bizim insanlığa, bizim bəşəriyyətə, bizim bəşəri dəyərlərə olan münasibətimizlə o toplumun eyni amillərə olan münasibəti arasında çox ciddi fərq var. Təbii ki, bunu da biz son qısa tariximizdən bir daha sübut etmiş olduq. Xəyal mənim, artıq bax qeyd etdiyiniz lokal xarakterli antiterror tədbirlərinin nəticəsində Xankəndi şəhərinə qovuşduq və təbii ki, bu hər bir Azərbaycanlının qürur verici bir nöqtəsidir, deyərdim. Və təbii ki, artıq burada Qarabağ Universitetinin yaradılması, onun gələcəkdə istifadəyə verilməsi, gələcəkdə orada təhsil alan tələbələr, yəni bunu düşünəndə insan artıq bir hisslərin ağuşuna qapılır. İstəyirəm ki, bax, bu Qarabağ Universitetinin yaradılması ilə bağlı Xankəndində iqtisadi inkişaf, digər məsələlərlə bağlı məlumat verərdiniz. Ümumiyyətlə, az öncə qeyd etdiyim kimi, Prezident İlham Əliyevin sərəncamı ilə həmin o ərazilərə, işğaldan azad edilmiş ərazilərə böyük qayıdış proqramı üzrə insanlarımızın orada yüksək səviyyəli həyat şəraitinin təmin edilməsi, eyni zamanda dayanıqlı inkişafın təminatı prosesini həyata keçirən dövlətimiz təkcə ora insanların evlərdə yaşamaq üçün qayıtmaq prosesini həyata keçirmir. Biz ora yolları qaytarırıq, biz ora hava limanlarını qaytarırıq, biz ora dəmir yollarına, tunelləri, körpüləri qaytarırıq, biz ora infrastrukturu qaytarırıq, suyu, işığı, qazı qaytarırıq, biz ora eyni zamanda səhiyyəni, mədəniyyəti və o cümlədən də təhsili qaytarırıq. Əslində, bugün bütün dünyada olan özlərinin tarixlə, yüzillik, minillik tarixlərlə öyünən və həm də özlərinin təhsil müəssisələrinin böyük
qədim tarixə sahib olmaları ilə öyünən dövlətlər bizim bu addımlarımıza təqdirlə yanaşmalıdırlar. Amma çox təəssüflər olsun ki, bəzi dövlətlər az öncə adlarını sadaladığım argumentləri ilə öyünən dövlətlər Azərbaycanın bu addımlarını nəinki təqdir etmirlər, əksinə Azərbaycana qarşı əsassız ittihamlar səsləndirlər. Amma hər bir halda hər kəs öz işində olmalıdır. Onlar öz işlərində olsunlar, biz də öz işimizdə olaq ki, bir müddət sonra biz bir daha bütün dünyaya, eyni zamanda o şər qüvvələrə ispat edəcəyik ki, o torpaqlara biz ermənilərin baxdığı gözlə baxmırıq. Ermənistan cəmiyyəti, Ermənistan toplumu, xüsusilə də Ermənistana uzun illər ərzində rəhbərlik etmiş işğalçılıq təfəkkürü ilə, vəhşilik və barbarlıq təfəkkürü ilə yaşayan həmin o cinayətkar ünsürlərin həmin o torpaqlara hansı gözlə baxdığının nəticələrini biz 2-ci Qarabağ müharibəsindən sonra açıq şəkildə gördük və bunu bütün dünyaya göstərdik. Həmin o ərazilərdə Azərbaycan xalqına, Azərbaycan dövlətinə məxsus olan hər şeyi çapıb talayıblar. Təhsil müəssisəsi nədir? Ümumiyyətlə, orada infrastrukturdan əsər əlamət belə qalmayıb. Oradakı yolları qazıb aparıblar, qəbir daşlarını belə qazıb aparıblar. Yəni, bu toplumla, Azərbaycan toplumu arasında fərqi görməmək əslində, ümumiyyətlə, həm fiziki baxımdan, həm də mənəvi baxımdan kör olmaq deməkdir. Hətta biz, baxmayaraq ki, biz o torpaqların tarixi sahibləriyik, hətta mən düşünürəm ki, dünyanın ayrı-ayrı regionlarında o torpaqların tarixi sahibi olmayan şəxslərin bizim gördüyümüz işləri görməsi belə təqdir olunmalıdır ki, bu insanların o torpaqlara vəhşi gözlə baxmadığını biz bütün dünyanın diqqətlə çatdırmalıyıq. Amma baxmayaraq biz həmin o torpaqların haqlı olaraq tarixi sahibləriyik. Eyni zamanda biz regionda siyasi və tarixi ədaləti bərpa etmişik və həmin o ərazilərdə həyatı qaytarmaqla məşğuluq. Biz o həmin ərazilərə işığı qaytarmaq. Siz təsəvvür edin, işğal dönəmində həmin ərazilər regionun və ümumiyyətlə bəlkə də dünyanın qaranlıq bir həlqəsinə çevrilmişdi. Ağdamı dünyanın, biz deyil, dünyanın ayrı-ayrı insanları, o ərazilərə gələn jurnalistlər, hərbi ataşələr, diplomatlar, ictimai fəallar belə Qarabağın Xirasiması adlandırırlar. Yəni, Xirasima hər birimiz bilirik ki, dünyada insanın, nəinki insanın, ümumiyyətlə canlı həyatın məhv edildiyi bir regionun simvoludur. Qarabağın Xirasiması etdikləri həmin əraziləri biz bugün həyat qaytardıq. Biz bugün çox böyük qürur hissi ilə görürük ki, həmin ərazilərdə böyük tikinti işləri görülür. Hətta Bakının bir zamanlar tikinti bumu yaşadığı o dövrləri bizə xatırladır ki, sıralarla binalar tikilir, müasir standartlara cavab verən yeni görüntülərlə belə deyim, təmin edilmiş binalar tikilir və həyat o ərazilərə qaytarılır. Mən düşünürəm ki, əslində təhsil müəssisəsini orada tikmək, özü də adını Qarabağ Universiteti adlandırılması Azərbaycan xalqının tarixi haqqıdır. Və biz o ərazidə qeyd etdiyimiz o universitetin tikilməsi ilə bağlı addımları da tariximizi unutmadan həyata keçiririk. 1969-cu ildə həmin ərazidə Azərbaycan Pedagoji İnstitutunun filialı kimi həmin o Xankəndidə deməli, filial təhsil müəssisəsi fəaliyyət göstərib. 73-cü ildən 88-ci ilə qədər erməni vəhşiliyi, erməni işğalı başlayana qədər, erməni təcavüzü başlayana qədər həmin ərazidə ali təhsil müəssisəsi kimi fəaliyyət göstərib. Baxın, 88-ci ilə qədər, 88-ci ildən o regionun, o ərazilərin, ümumilikdə Qarabağın və ətraf ərazilərin qaranlıq tarixi başlayır. Amma biz artıq həmin o ərazilərin qaranlıq tarixinə son qoyduq və biz bundan sonra artıq yalnız və yalnız qələbə günlərini, o torpaqların işıqlanması günlərini, çiçəklənməsi günlərini qeyd etməyə haqqımız var, hansı ki biz bunu edirik. Ona görə də bununla bağlı Prezident İlham Əliyev tərəfindən sərəncam verildi. Prezident İlham Əliyevin sərəncamı ilə Xankəndidə Qarabağ Universitetinin deməli, inşası, Qarabağ Universiteti adlı publik hüquqi şəxsin yaradılması barədə sərəncam verildi. Siz baxın, 19-20 sentyabr tarixlərində Azərbaycan lokal xarakterli antiterror tədbirləri həyata keçirdi. Yəni, bu tarixdən heç bir il keçməmiş artıq orada universitet fəaliyyət göstərəcək. Növbəti ilin sentyabrında artıq ora qəbul başa çatacaq və orada tələbələr təhsil alacaq. Mən düşünürəm ki, Azərbaycan o qədər tolerant dövlətdir, Azərbaycan o qədər multikultural dəyərlərə hörmətlə yanaşan, ümumiyyətlə insanın irqinə görə, etnik mənsubiyyətinə görə, digər amillərə görə seçməyən və bu seçimə qarşı olan bir dövlət olduğunu həmişə sübut edib, bundan sonra da sübut edəcək və hesab edirəm ki, Ermənistan, Ermənistandan olan toplum ermənilər həmin bu prosesə düşmənçiliklə, nifrətlə, qəzəblə baxmamalıdır. Əksinə həmin o təhsil müəssisəsindən yararlanmağa cəhd göstərməlidirlər. Çünki ümumiyyətlə bütün bu proseslər
ikinci Qarabağ müharibəsi başladıqdan, hətta mən deyərdim ki, hakimiyyətdə olduğu 20 illik dönəm ərzində Prezident İlham Əliyevin yürütdüyü siyasət mən sona xidmət edib ki, regionda nəhayət ki, bu münaqişəyə son qoyulsun və gələcək nəsillər üçün Azərbaycan dövlətinin başçısı Prezident İlham Əliyev Azərbaycanla Ermənistan arasında, ümumiyyətlə regionda xalqlar arasında hiddəti, nifaqı, düşmənçiliyi, qəzəbi deyil, dostluğu, əməkdaşlığı, birlikdə yaşamağı deməli miras qoymağa cəhd göstərir. Onlardan biri də baxın təhsil müəssisəsinin fəaliyyət göstərməsi. Ümumiyyətlə təhsil nədir? Təhsil insanları savadlandıran, insanları bir-birlərinə qarşı düşmənçilik hissləri ilə deyil, insanların bir-birlərinə qarşı birlikdə qrup yaratmaq hissləri ilə fəaliyyət göstərməyə sövq edən bir amildir. Ona görə mən hesab edirəm ki, bizim bu addımımız bu gün olmasa da gələcəkdə o erməni pərəst qüvvələrin özləri tərəfindən belə, hətta erməni toplumunun özü tərəfindən belə təqdir olunacaq və biz bu yollarla, bu addımlarla bugün tələm tələsik də olsa, çünki biz həqiqətən də o torpaqlara qayıtmağa tələsirik. Azərbaycan dövlətinin başçısı dəfələrlə qeyd edib ki, mən özüm belə hər gün özümə sual verirəm ki, mən nə vaxt insanlarımızı həmin ərazilərdən yaşayan, həmin ərazilərdən olan və həmvətənlərimizin o torpaqlara qayıtması prosesini reallaşdıracağım. Çünki həyat gedir, yaş gedir, hər günün bir hökmü var, hər anın bir hökmü var. Bəli. Və insan heç kimdə garantiya yoxdur ki, biz bu gündən sabaha sağ çıxa bilərik. Ona görə mən düşünürəm ki, o ərazilərdən olan insanların hər biri ən azından son anda olsun belə öz doğma torpaqlarını görmək və onu duymaq, onu hiss etmək arzusu ilə yaşayır. Hesab edirəm ki, bütün bu prosesləri nəzərə alsaq, Azərbaycan dövlətinin ümumilikdə həmin o torpaqları qrup yaratmaq, həmin o torpaqları çiçəkləndirmək, işıqlandırmaq və inkişaf elətdirməklə bağlı siyasəti böyük uğurla başa çatacaq və bizim o böyük tarixi qayıdış prosesimiz də yekunda Azərbaycan xalqının istədiyi o qələbə ilə bitəcəkdir. Xəyalman, əslində bütün bu qeyd etdiklərimiz bir region üçün deyil, bir dünya üçün xəritədə yeni bir məkanın kəşf olunması deməkdir. Çünki Qarabağın işğaldan azad olunması, həm orada yeni həyatın başlanması, infrastruktur, sənaye zonalarının sarılması, yatırımların edilməsi və gələcəkdə yəqin ki, bir tranzit məkan kimi də qovşaq yaratması, düşünürəm ki, təkcə region üçün deyil, dünya üçün də bir kəşfdir. Əlbəttə, ümumiyyətlə, o əraziləri nəzərdə tutmadan biz deyə bilərik ki, ümumilikdə Azərbaycan dövləti şimal, canıb, şərq, qərb yolunun qovşağında yerləşir və məhz ona görədir ki, Azərbaycan və Azərbaycanın yerləşdiyi Cənubi Qafqaz regionu uğrunda mübarizə həmişə gedib. Və bugün biz həmin o güclərə göstəririk ki, Azərbaycanı güc yolu ilə, Azərbaycanı zor yolu ilə tabe elətdirə bilməzsiniz. Azərbaycanla yalnız və yalnız bərabər hüquqlu şəkildə əməkdaşlıq etməklə siz bizim regionumuzdan istifadə edib öz iqtisadi maraqlarınızı təmin edə bilərsiniz. Və eyni zamanda bəli, tamamilə doğru qeyd etdiniz. Bu təkcə Azərbaycan xalqına aid olan bir region deyil. Bu ümumilikdə bəşəriyyətə, bu insanlığa tövbə verəcək bir regiondur. Çox təəssüflər olsun ki, 30 ilə yaxın bir müddət ərzində bizim Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirdiyimiz son 20 ili nəzərdə tutsaq, regionların sosial-iqtisadi inkişafı proqramı həyata keçirilib və təəssüflər olsun ki, işğal prosesi səbəbindən, işğal amili nəticəsində həmin o regionlarımız bu prosesdən kənarda qalıb. Artıq biz bu o ərazilərdə, yəni 20% ərazilərimizi, 10.000 kvadrat kilometrdən artıq olan əraziləri bizim digər regionlarımızın o inkişaf səviyyəsinə çatdırmaq üçün əlimizdən gələni edirik. Və təbii ki, həmin ərazilərdə diqqətin daha çox yönəldilməsi də normaldır. Təbii ki, digər layihələrimizin heç birisi yarımçıq qalmayıb. Digər regionlarımıza aid olan bütün o sosial-iqtisadi inkişafın, inkişaf proqramının bütün o segmentləri həyata keçirir. Amma doğru qeyd etdiniz, baxın, universitet yaradırıq, ali təhsil müəssisəsi yaradırıq. O universitetdə Azərbaycana aid olan tələbələr də fəaliyyət göstərəcək. O universitetdə dünyanın ayrı-ayrı dövlətlərində, necə ki, bizim bugün ayrı-ayrı təhsil müəssisələrimizə aid olan deməli, ayrı təhsil məktəblərimizdə, ADA Universiteti, Bakı Dövlət Universiteti, digər təhsil müəssisələrimizdə dünyanın istənilən dövlətindən, istənilən xalqının nümayəndələrindən təhsil alanlar var və həmin o insanlar təhsil alıb özləri üçün beynəlxalq səviyyədə tanınmış diplom alırlar. Və bu diplom beynəlxalq səviyyədə tanınmış bir diplom olur. Qarabağ Universitetində təhsil alacaq istənilən dövlətin vətəndaşı, o cümlədən də Azərbaycan vətəndaşı aldığı o diplomla, o ali təhsil haqqında o sənədlə dünyanın istənilən dövlətində fəaliyyət göstərə bilər. Bu da artıq Azərbaycanın öz qələbəsini, Azərbaycanın həmin ərazilərin tarixi sahibi olması ilə bağlı faktı bütün dünya səviyyəsində, qlobal səviyyədə təsdiq edilməsi baxımından çox ciddi önəm kəsb edən bir hadisə olacaq. Xəyal mənim, minnətdarıq. Qeyd edək ki, əziz tamaşaçılarımız, siyasi
Siyasi ve Hüquq Araştırmalar Mərkəzinin sədri Xəyal Bəşirov studiyamızın qonağı idi. Teşekkür ederim Xəyal Məlim. Teşekkür ederim. Programımız ise devam edir. Qısa bir aradan sonra yeniden beraberik.